Bakıda ayrı seçkili, qeyri-bərabərliyi və zorakı münaqişəyə qarşı fəaliyyət naminə diyaloq quraq şüarı altında 5-ci Ümumdünya Mədəniyyətlərarası Diyaloq Forumu bu gün də davam edir. Hazırda əməkdaşımız Tural Qurbanova birbaşa bağlanırıq. Tural, salam. Buyurun, forumun gedişatı barədə məlumat verərdiniz. Bu gün hansı mövzular müzakirə olunacaq? Salam Nərmin, hər vaxtınız xeyir. Bildiyiniz kimi dünən ölkəmiz daha bir böyük tədbirə ev sahibliyi etməyə başladı. 5-ci Ümumdünya Mədəniyyətlərarası Diyaloq Forumuna ev sahibliyi etməyə başladı və dünənki mövzular da bildiyiniz kimi bir sıra müxtəlif sahələrə əhatə etdi. Orada tolerantlıq, müxtəlif dinlərin bir arada sülh və sabit şəkildə yaşaması və digər məsələlər ətrafında müzakirələr aparıldı. Bugünkü sessiyada isə onu da qeyd edeyim ki, yəni forumda 100-dən artıq, eləcə də 30-dan artıq beynəlxalq təşkilatın yüksək vəzifəli şəxsləri iştirak edir. Bugünkü ikinci plenar sessiyanın artıq deməli birinci səsi başa çatdı və buranın da günün mövzusu gənclərlə bağlı oldu. Və plenar sessiyanın ikinci plenar sessiyada çıxış edən Eydər Əliyev Fondunun vise prezidenti Leyla Əliyeva fondun gənclərə verdiyi dəstəkdən və ümumiyyətlə ölkəmizdə bu istiqamətdə keçirilən işlər barədə məlumat verdi. Ümumiyyətlə gün ərzində müxtəlif mövzularda məruzələr dinləniləcək, ən çox da gənclərlə bağlıdır. Yəni günün birinci yarısına qədər gənclərlə bağlı məsələlər müzakirə olunacaq. Yəni gənclər siyasətinin təkmilləşdirilməsi, gənclərin peşə hazırlığı, gənclərin işlə təminatı, gənclərin önə çəkilməsi və bu kimi məsələlər ətrafında müzakirələr aparılacaq. Günün ikinci yarısından sonra isə ən vacib məqam demək insan təhlükəsizliyi və miqrasiya məsələləri olacaq. Yəni burada çıxışlarda ən çox insan təhlükəsizliyi təhlükəsizliyini təmin etmək məqsədilə hansı işlər görülməlidir? Eləcə də miqrasiya axının qarşısını almaq məqsədilə hansı işlər görülməlidir? Və bu kimi məsələlər demək, müzakirə mövzusu olunacaq. Bildiyiniz kimi bugün beynəlxalq təşkilatı, deməli forumun həyata keçirdiyi iş tamamilə yekunlaşacaq və sonda bu mövzuların mövzularla bağlı yekun deməli qərarlar qəbul ediləcək. Bu saatda bu qədər. Bununla bağlı digər xəbər buraxılışlarımızda sizə ətraflı məlumat verəcək. Söz səndə Nərmin. Təşəkkür edirik Tural ətraflı məlumatı üçün. Hörmətli tamaşaçılar, biz sizə davam edirik.